A variantı, Ahmet Cevat. B variantı, Mikail Müşvik. C variantı, Süleyman Rüstem. Ve D variantı, Cefer Cabbarlı. Dikkat, sual. Ana, ana, o adın karşısında bir qul tək həmişə səcdədə olmaq mənə fəxarətdir. Bu şeirin müəllifi kimdir? Qoya bilərik pulları. Bax, getdi. 60 saniyə ərzində pulları doğru bildiyiniz cavablıqın üzərinə qoyursunuz. Deyən, deyən, dəqiq cavablıdır. Müşkündə ana şeiri var. Ana dedim. Ana, ana. O adın qarşısında bir qul tək həmişə səcdədə olmaq mənə fəxarətdir. Yürəyimdən ana, ana, ana da var, qoyarıq. Bir daha. Ana dedim. Mən sənə deyirəm, Cəfər Cabbarlıdır. Əgər sən müşkün fikirəşsənsə qoy. 33 saniyə qalıb. Yox, sən deyirsən, səqoy. 30 saniyə qalıb. Çatdıra bilməyəcəksiniz, ona görə də biraz sürətli olun. Bax, mən Cəfər Cabbarlı deyirəm, amma mən öldürməyəcəksən. Yox, niyə öldürəm? Əgər dəqiq bilmirsinizsə, pulları bölüşdürüb, 2 cavablıq ya da 3 cavablıq üzərinə qoya bilərsin. Həmişə səcdədə olmaq mənə fəxarətdir. Cəfər Cabbarlı da məncə ana adı. 9, 8, 7, 4, 3, 2, 1. Mən sizinlə bir yerdə həyəcanlanırdım. Bir anlıq Mikail Müşvikə də getdim mən. Olar mən biraz... Ana dedim, ürəyimə sürən acılar salındı. Ana dedim... Yox, amma Mikaildə iki rədif əskikdir. O getsə mən ağlayacam, deyim xəbər verməsiniz. Mikaildə iki rədif əskikdir. Ana, ana, o adın qarşısında bir qul tək olmaq mənə hər zaman... Bu Cəfər Cabbarlıdır. Diqqət, mən hər mərhələdə 6-cı mərhələ daxil olmaqla 6-cı mərhələyə qədər 30 saniyə vaxt verirəm ki, əgər dəqiq bilmirsinizsə, bunun bir hissəsini başqa cavablıqın üzərinə qoyursunuz ya da birbaşa onları götürüb başqa yerə qoyursunuz. Ki, növbəti mərhələyə şansınız olsun keçməyə. Amma siz fikirləşirsiniz ki, dəqiq cavab vermişsinizsə, onda ən çətin mərhələlərə 30 saniyəni saxlayarsa, onu yalnız bir dəfə istifadə edə bilərsiniz. Əki deyir, ölmək, ölməkdir. Yox, qırıldamaq nə demək? Ay, sağ ol. Uduzaraq 15 dəqiqə verilmiş. 30 saniyədən imtina olundu. Olundu. İmtina olundu, yaxınlaşın pullarınıza. Yaxınlaşın. Sənan bey, zəhmət olmasa kadrdan çıxmayın. Sənan. Əlinizi toxundurmayın. Sənan. Burada təcili yardım da var, narahat olmayın. Uşaqlıqdan Cəfər Cabbarlının ən sevdiyim bir... Mən də, amma ana dedim... Bəndi var. Ürəyimə şirin... Bir sənası bəndi. ...otlar calandı... Amma bu oturmur da. O adın qarşısında... Hə, bu Cəfər Cabbarlı... İstənən olub sağlanan... Bax, indi Süleyman Rüstəm Əhməd Cavad açılacaq. Bax, mən... Mikan üçün qatılacaq. Açılmayacaq, o ikisi qalacaq, öldürmək istəyirlər axı. Kimi mən? Kimiz ürək deyən malı da axı. Son vaxtlarda belə həyəcanlandığım yadıma gəlmir, deyim biləsin. Mənim oğlum olanda belə həyəcanlanmışdım. Yox. Xəstəxanada onu göstəyən. Mən son zamanlarda bu adrenalini heç yerdə hiss eləməmişəm. Daha da öldü, ürəyimiz üzüldü. Mənim ürəyə getmək bir halım ola bilər ha, yəni. Təcili yardım buradadır, narahat olmayın. Əvvəldən deyim. Əvvəldən deyim ki, nə bizim üçün... Ya, aşk tarkən iş sordu, kimdir, prodüsör da aç öldü. Siz pullarınıza baxın, ən yaxşı. Getdi bax. Gedmir. Getdi bax. Getdi nədir? Getdi bax. Bravo! Cəfər Cabbarlı, 100 bin manat və siz ikinci mərhələdəsiniz.